Dünen akşam saatlerinde sosyal şebekelerde Müğənni Aysun İsmailova'nın qəzaya düşmesi ile bağlı məlumatlar yayılıb. Biqaz haber verir ki, hadisə ile bağlı Aysun Instagram hesabında açıklama verib. O, avtomobil qəzasına düşdüyünü təsdiqləyib, lakin vəziyyətinin yaxşı olduğunu bildirib. Akşam rəfiqəmin idarə etdiyi maşınla bağa gedərkən qəzaya düşdük. Həyətə daxil olanda avtomobilin sağ tərəfi ağaca dəydi. Balaca, cızıq və əzik oldu.